Her vaxtınız xeyirli olsun. Video dərsimizə hoş gəlmisiniz. Dərsimizə başlayırıq. Deməli, yenə bir dialoq üzərində işləyəcəyik. İki ingilisin danışığıdır və biz o danışığı öyrənib, incəliyib, o danışığın tərkibindəki ifadələrlə, sözlərlə cümlələr quracağıq. Yaxşı, indi nə edirik? Əvvəlcə, yenə diqqətlə dinləməyinizi istəyirəm həmin dialoqu ingilislərinin öz dilindən və daha sonra davam edəcək. Diqqətiniz qulaqlarınızda olsun. İndi zəhmət olmasa diqqətlə dinləyin. Let's do something different today. Like how? I would like you to give me a different hairstyle. What do you have in mind? Give me a short haircut. Do you know how short you want your hair to be? I want you to cut it a few inches long. That's pretty short. Are you sure about this? I've had this idea for some time now. I'm going to do it, but you have to be sure you really want me to. This is what I want. Fine then, let's get started. Başa düşsəniz də, düşməsəniz də heç bir fərqi yoxdur. Çünki bunların tamamını bu dərsimizdə dərindən öyrənəcək. Bir daha qulaq asın diqqətlə. Niyə belə eləyirəm? Çünki istəyirəm ki, qulaqlarınızla öyrənəsiniz. Diqqətiniz tamamilə qulaqlarınızda olsun. Dinləyib anlama bacarıqlarınız inkişaf etsin. Və həmçinin kopyalayanlar kopyalaya bilməsin. Ekranda yazılar olanda bəziləriniz kopyalayıb onu, sonradan Google Translate-də təsvir kimi atıb ekranda yazı halında formalaşdırırdınız və dərs zamanı tez-tez kopyalayıb yapışdırırdınız ora və sizin inkişafınız əngəllənirdi. Özünüz ya bilməyərəkdən, ya bilərəkdən öz inkişafınızı əngəlləyirdiniz. İndi bir daha da qulaq asın, sonra detallı izah edəcəm. Let's do something different today. Like how? I would like you to give me a different hairstyle. What do you have in mind? Give me a short haircut. Do you know how short you want your hair to be? I want you to cut it a few inches long. That's pretty short. Are you sure about this? I've had this idea for some time now. I'm going to do it, but you have to be sure you really want me to. This is what I want. Fine then, let's get started. Hello. Artıq sizə məlum oldu. İndi rahat işləyə bilərik. İndi yenə diqqətiniz qulaqlarınızda olur. Və mən hissə-hissə həmin dialoqu sizə tərcümə edəcəm, izah edəcəm. Yazanlara baxım nə yazıblar, sonra başlayırıq və davam edirik. Salam yazanların hamısını mən də salamlayıram. Yaxşı. Yaxşı. Davam edir. Kim də donubsa söndürüb yandırsın. Yəni çıxsın, təzədən daxil olsun. Canlı yayma. Onda düzələcək məncə. Başlayırıq. Diqqətlə mənə qulaq asın. Birinci cümləmiz belə bir cümlədir. Let's do something different today. Let's gəl deməkdir. Let's gəl və yaxud da gəlin. Do edək deməkdir. Let's do gəl edək. Something bir şey deməkdir. Something different olanda fərqli bir şey mənasını verir. Something different fərqli bir şey. Different fərqli deməkdir. Today bugün deməkdir. Bugün. İndi ikinci ingilis cavab verir. Like how? Like how? Belə cavab verir. Yəni, nə kimi? Like burada kimi mənasını verir. How isə necə mənasını verir. Onlar necə kimi ifadə etsələr də bizim dilə tərcümədə bunu biz tam olaraq nə kimi deyə tərcümə edirik. Nə kimi? Like how? Nə kimi? I would like you to give me a different hairstyle. Yəni, mənə fərqli bir saç stili verməyini istəyərdim. I would like istəyərdim deməkdir. I would like istəyərdim. You to give me sənin mənə verməyini. You to give me sənin mənə verməyini. A different hairstyle, yəni fərqli bir saç stili.
Different farklı, hairstyle saç stili. A different hairstyle olur, farklı bir saç stili. What do you have in mind? Yani aklında ne var bu mananı verir. What ne? Do you have senin var? In mind ağılda. Görürsünüz burada ağılda deyilir ama tercümede ağılında kimi tercüme olur. What do you have in mind? Ümumilikdə ağılında ne var? Kimi tercüme olur. Yani necə bir saç stili düşünürsən o mənada. Give me a short haircut. Mənası odur ki, mənə qısa bir saç kəsimi ver. Give, ver, me, mənə a short haircut, qısa bir saç kəsimi. Short qısa deməkdir. Haircut saç kəsimi deməkdir. A short haircut olanda olur qısa bir saç kəsimi. Do you know how short you want your hair to be? Bu demək ki, yəni bilirsən saçının nə qədər qısa etmək istədiyini bilirsən bu mənada. Saçının nə qədər qısa olmaq istədiyini bilirsən. Do you know? Bilirsən mi demək? Sualdır. Do you know? Bilirsən mi? How short? Nə qədər qısa? How short? Nə qədər qısa? You want, sən istəyirsən, your hair, sənin saçın, to be, olmağını, olsun. I want you to cut it to a few inches long. Yəni onu bir neçə qəriş uzunluğunda kəsməyini istəyirəm. I want, mən istəyirəm, you to cut, sənin kəsməyini. I want, mən istəyirəm, you to cut, sənin kəsməyini. It, onu. To, burada qədər mənasını da verə bilər. A, ə kimi də tərcümə olunur. To, deyək ki, qədər. To, qədər. A few inches long. Bir neçə qəriş uzunluğunda. Demək, burada diqqət edin, inches nə deməkdir? İnç bir ölçü vahididir, uzunluq vahididir ingilislərdə. Bizim ölçüyə çevirəndə santimetrə 2,54 santimetrə bərabərdir bir inç. Biz ona qəriş deyirik, inç də deyirik. A few bir neçə deməkdir. A few inches olanda bir neçə qəriş, long uzunluq deməkdir. A few inches long olanda bir neçə qəriş uzunluğunda. Two a few inches long olanda bir neçə qəriş uzunluğuna, yəni bir neçə qəriş uzunluğuna qədər. That's pretty short. That's pretty short. Yəni o çox qısadır. O xeyli qısadır, olduqca qısadır. That's, that is-in qısaldılmışıdır, odur deməkdir. That's, odur. Pretty, yəni çox, olduqca, xeyli. Short, qısa deməkdir. Pretty short olur, olduqca, xeyli qısa. Are you sure about this? Mən bundan əminsən. Are you sure, əminsən mi deməkdir, sualdır. Are you sure, əminsən mi? Sure, əmin olmaqdır. Are you, sənsən, belə sual verir. Are you sure, sən əminsən mi? About this, yəni bundan. Burada about haqqında kimi tərcümə edilə də bilər. Yəni bunun haqqında. Amma bizim dilimizə bundan kimi tərcümə olunur belə cümlələrdə, bundan. I've had this idea for some time now. Yəni, artıq deyir bu fikri bir qədər müddətdir ki, məndə var. Bu fikir bir qədər müddətdir ki, məndə var. I've had, I have had-in qısaldılmışıdır. I have had, yəni məndə var. This idea, bu fikir. This, bu deməkdir. Idea, fikir deməkdir. For, ərzində, müddətində mənasını verir bura. For some time olanda, yəni bir qədər müddətdir. For some time, bir qədər müddətdir. Now, artıq mənasını verir burada. İndi kimi də tərcümə eləsəz, eyni mənanı verəcək. Artıq, now. I'm going to do it, but you have to be sure you really want me to do it. Bu nə deməkdir? Yəni, onu eləyəcəm, amma sən həqiqətən də onu etmək istədiyindən, mənim etməyim istədiyindən əmin olmalısın. I'm going to do, yəni, belə də deyə bilərsiniz, I'm gonna do. I will do da deyə bilərsiniz. Eyni şeydir. Yəni, mən edəcəm. I'm going to do. Mən edəcəm. It. Onu. But, amma, you have to be sure. Yəni, sən əmin olmalısın. Be sure, əmin olmaqdır.
have to məcburiyyət mənasında malı-məli əlavə edir. You have to be sure olanda, yəni sən əmin olmalısan. You really want, sən həqiqətən də istəyirsən. Me to, qısaca deyiblər, me to do, deyək ki, mənim etməyimi. Do-yu deməyib, me to, yəni mənim etməyimi, bu mənada deyib. Sonra, deməli, this is what I want. This, bu və yaxud da this is, budur, what, nə ki, I want, mən istəyirəm. Ümumi tərcüməsi odur ki, bu mənim istədiyim şeydir və yaxud da bu mənim istədiyimdir. Fine burada yaxşı mənasını verir. Yaxşı, then onda deməkdir burada. Sonra mənası var burada, amma onda mənasını verir. Fine then, yaxşı onda və yaxud da onda yaxşı. Let's get started. Gəl başlayaq. Let's gəl, get started, başlayaq. Deyə bilərsiniz ki, niyə burada let's start deməyib, let's get started deyib. Eyni şeydir. Yəni, ingilislər let's start da desə eyni məna verir, gəl başlayaq. Let's get started da desə eyni məna verir, gəl başlayaq mənasını verir. Bunlar arasında fərq var, amma sizi inandırım ki, ingilislər də heç bu fərqi düşünmürlər. Fərq nədir? Get started əsasən obyektlərə və şəxslərə İstinad edəndə deyilir. Məsələn, deyə bilərik ki, get started yox, start. Məsələn, deyə bilərik ki, it started. Cansız bir şeydir, o başladı, ola bilər. Amma canlılara normalda get started deyirlər. Məsələn, I get started, we get started. Biz başladıq, mən başladım. Amma start həm şəxslərə də deyilə bilir. I started, we started. Get started, amma əslində nəzərə tutub, sırf şəxslər istifadə eləsin onu. Obyektlərə, cansızlara istifadə olunmasın, amma istifadə də eləyirlər. Bir də bir fərqi nədən ibarətdir? Startına, get started-ın mənası. Bir fərqində, bunları mən demirəm, o yəni ingilislərin özü deyirlər ki, bu fərqlər nədir? Demək, o birisi fərqi yadımdan çıxdı. Yadıma düşsün deyərim. Yaxşı, arada olur belə. Yaxşı. Deməli, başqa bir şeyimiz yoxdur. Aha. Hamı da burada adı görürəm ki. İndi sizin yazılarınızı da ekrana gətirim. Və. Baxım, görüm nə yazmışsınız. Mənim... Sizin yazılarınız burada olanda görüntü biraz donur. Mən ona görə də öz görüntümü ləğv eləyirəm. Bura bir səs visualizer qoyum. Bu səsdən bilirsiniz ki, mən buradayım. Bu mənim səsimi təsvir eləyir burada. Yəni, görsəz ki, orada bir tərpəniş var. Bilin ki, buradayım. İndi gəlin belə eləyək. Gəlin belə eləyək. Mən baxım, sizdən bəlkə nəsə sözü olan var. Onu oxuyum, ondan sonra başlayaq dərsimizə. Demək, sürətlə bir baxış keçirim yazdıqlarınıza. Görəm ki... Yaxşı. Yazdıqlarınız var. Elə eləmişəm ki, kopyalama olmasın. Özünüz də görürsünüz. Da kopya eləyənlər eləyə bilməyəcəklər. Birbaşa indi dərsimizə başlayacaq. Azərbaycanca cümlələr gələcək. Siz onları ingiliscə deməyə çalışasınız. Öyrəndiyiniz cümlələri, əvvəldən dərsinə və öyrəndiklərinizi, bu dialoga aid olan cümlələri. Aha. Nəsə, ciddi bir şey yazan yoxdur. Əgər ciddi bir sözünüz olsa... Deyərsiz mənə. Yazılar məndə çox yaxşı görünür. Mütləq belə də təsvir olunur orada. İndi gəlin. Birinci cümləmizlə başlayaq. Dediyim kimi, bax. Azərbaycanca yazılanları ingiliscə danışmağa və yazmağa çalışırsınız. Bildiyiniz hissələri deyirsiniz. İngiliscə bilmədiklərinizi Azərbaycanca da deyib yaza bilərsiniz. Gözləyirəm, yazın, mən də baxım. İlk üç nəfəri oxuyacam. Gəl, bugün fərqli bir şey edək. Cümləmiz bu cümlədir. Gəl, bugün fərqli bir şey edək.
Könül yazdı. Let's do something different today. Çox gözəl düzdür. Əsəd, let's go today. Bu da yaxşıdır, amma düz deyil. Sweet, let's do something today. Something today deyib. Suzy, let's do something different today. Düzdür. Mən də deməyə çalışım. Gəl, bugün fərqli bir şey edək. Let's do something different today. Məndən bir yerdə təkrar edin. Let's do something different today. Let's do, gəl edək, something different, fərqli bir şey, today, bugün. Nə kimi? İndi bunu deməyə və yazmağa da çalışın. Mütləq danışırsınız, danışa-danışa yazırsınız. Nə kimi? Deməyə və yazmağa çalışın. Rəşad yazdı, how like? Demək olar ki, düzdür. Fidan, like what? Bu da düzdür, düz sayılır. Namaz, müəllim, mümkün olsa fikir kimi yazırım dərsin sonunda səsə yenidən dinləyə bilərik mi? Əlbəttə, əlbəttə, bu çox ağırlı bir fikirdir. Can I like how? Düzdür. Like how? Bir yerdə, like how? Like how, yəni nə kimi? Dərsin əvvəlində demişdim, yenə deyirəm, burada how, necə kimi səslənsə də bizim dilimizdə tərcümədə bu birləşmə like how, nə kimi mənasını verir. Mən fərqli bir saç stili, mən fərqli bir saç stili verməyini istəyərdim, düzdür. Mən fərqli bir saç stili verməyini istəyərdim. Bu cümləni də danışaraq yazmağa çalışın. Danışmaq mütləqdir. Mütləq danışa-danışa yazın. Yusif yazdı, I want different hairstyle. Təxminən eyni mənanı verir, oxşar mənasını mənanı verir. Amma yazdığı sürətli gəlir. I would like you to give me a different hairstyle düzdür. Aytəkin, Raskul. Demək olar ki, hamınız düz yazmışsınız. Sürətli oldu, çoxunu oxuya bilmədim. Yaxşı. Mən fərqli bir saç stili verməyini istəyərdim. I would like you to give me a different hairstyle. Bir yerdə. I would like you to give me a different hairstyle. I would like, istəyərdim, you to give, sənin verməyini, me, mənə, a different hairstyle, fərqli bir saç stili. Ağlında nə var? Ağlında nə var? Burada yenə xatırladım sizə, ağılda kimi deyəcəksiniz və yazacaqsınız, amma ağlında kimi məna verəcək Azərbaycan dilində. Ağlında nə var? Danışaraq yazın. What do you have in mind? Suzi yazıb, düzdür. Könül, what do you have in mind? Düzdür. Rəşad, what do you have in mind? Düzdür. Mən də belə deyərdim. What do you have in mind? Bir yerdə, what do you have in mind? What, nə, do you have, sənin var, in mind, ağılda. Ağlında kimi tərcümə olunur. Ümumi cümlədə. Mənə qısa bir saç kəsimi ver. Mənə qısa bir saç kəsimi ver. Danışaraq yazmağa çalışın. Danışın və eyni zamanda yazın. Suzi,
Susie yazdı, give me a short haircut. Düzdü. Fidan Asadova, give me a short style. Təxminən başa düşülür, düzdü. Aytəkin, I give short hairstyle. Tam deyil. Mənə qısa bir saç kəsimi verir, mən belə deyərdim. Give me a short haircut. Bir yerdə, give me a short haircut. Give me, yəni mənə ver, a short haircut, qısa bir saç kəsimi. Saçının nə qədər qısa olmasını istəyər? Yox, saçının nə qədər qısa olmasını istədiyini bilirsən? Saçının nə qədər qısa olmasını istədiyini bilirsən? Yəni bilirsən, nə qədər qısa olmasını istəyirsən saçının, o mənadır. Niyazi yazıb, mən kopyalamıram. Kopyalayanlar özlərinə zərər verirlər, özləri geri düşürlər. İndi heç kopyalaya da bilməzlər, nəyə kopyalayacaqlar. Rascal yazdı, do you know how much short yazıb. Pis deyil. Suzy, do you know how short you want your hair to be? Düzdü. Aytəkin, do you know how short you want your hair to be? Düzdü. Yaxşı. Saçının nə qədər qısa olmasını istədiyini bilirsən. İndi mən deyim, do you know how short you want your hair to be? Mən belə deyərdim. Do you know how short you want your hair to be? Görək doğrusu necədir. Do you know, bilirsən mi? How short, nə qədər qısa, you want, sən istəyirsən, your hair, sənin saçın to be olmasını. Onu bir neçə qarış uzunluğuna, yəni uzunluğuna qədər kəsməyini istəyirəm. Onu bir neçə qarış uzunluğuna kəsməyini istəyirəm. Danışa-danışa yazın mütləq. Məlum, əsəd yazın, məlum, xahiş edirəm, belə etməyin. Mən heç nə başa düşmürəm. Burada başa düşülməli bir şey yoxdur ki, cümlələr gəlir Azərbaycanca, siz də onları ingiliscə deməyə çalışırsınız. Bildiklərinizi ingiliscə deyirsiniz, bilmədiyiniz hissələri Azərbaycanca. Sweet yazdı, I want to you cut it some garış. Pis deyil. Könül, I want you cut it to a few inch long. Demək olar ki, düzdür. Sev, I want you cut my hair some garış. Siz burada səhv yazanda, bəzi səhvləri eləyəndə, mən sonradan mən də deyəndə beynim qalır sizin o səhvlərinizdə, mən də səhvlər eləyə bilirəm. İndi demək, onu bir neçə qarış uzunluğuna kəsməyini istəyirəm. I want you to cut it to a few inches long. İndi bir yerdə mənlə bir yerdə deyin. I want you to cut it to a few inches long. I want, mən istəyirəm, you to cut, sənin kəsməyini, it, onu. To a few inches long, yəni bir neçə qəriş uzunluğuna. O çox qısadır. Bundan əminsən, iki cümlə yazın bu dəfə. O çox qısadır. Bundan əminsən. Suzi deyir, müəllim, bizimki getdi, ilk başda yazılmışdı. Başa düşmədim. Əsma, müəllim, mən də tez yazmışdım, oxumadız. Hə, ola bilər sürətli gedib. Narahat olmayın. Davam edin. Suzi yazdı, that's pretty short. Are you sure? Bu, olduqca qısadır. Çox qısadır, əminsən, düzdür. Sweet, it's very short. Duyuşur, duyuşur olmaz. Fidan, it's very short. Are you sure? Düz qəbul edirəm.
İndi mən necə deyərdim? Birinci cümlə deyərdim ki, It's pretty short. İkinci cümlə deyərdim, Are you sure? It's pretty sure. Are you sure about this deyərdim. Are you sure about this? İndi məndən bir yerə deyin, It's pretty short. Are you sure about this? It's veyahut da that's eyni şeydir. That's pretty short. That's odur. Pretty short. Xeyli qısa, çox qısa. Are you sure? Sən əmin misən? About this. Bundan. Artıq bir qədər müddətdir məndə bu fikir var. Artıq bir neçə müddətdir, bir qədər müddətdir məndə bu fikir var. Danışaraq yazın, həm danışın, həm də danışdıqlarınızı yazın. Artıq bir neçə müddətdir, məndə bu fikir var. Danışın və danışdıqlarınızı yazın. Aytəkin yazdı, I have this idea, me for a few time. Başa düşülür. O, Aytəkin Səmədli idi. Aytəkin Bayramova deyib, it bu deməkdir, o müəllim. İt bəzən bu mənasında gəlir, o mənasına da. Könül. I have had this idea for some time now. Düzdür. Yusif, mən yaza bilmirəm, cümlələr çox uzun və çətin sözlərdir. Bacardığınız qədər danışın və yazın. Nə qədər bacarsınız, onu danışın və yazın. Günay. I had this idea for some time now. Bu da düzdür. Birdən yiyə, bunu biraz balacalaşdırın. Hoşuma gəlmədi belə. Yaxşı, belə yaxşıdır. İndi davam eləyək yenə. Artıq bir qədər müddətdir, məndə bu fikir var. I've had this idea for some time now. Bir yerdə, I've had this idea for some time now. I've had, I have had-in qısaldılmışıdır, yəni məndə var. Deyə bilərsiniz ki, niyə burada I have demirik, elə I've had deyirik, bitmiş zamanda deyirik. Bu ona görədir ki, bu fikrin sizdə olması keçmişdə başlayıb müəyyən bir vaxtda. Və indiyə qədər davam edib bu fikir sizin beyninizdə, zeyninizdə və indi də var. Bu ifadəni ifadə etmək üçün bitmiş zamandan istifadə etməlisiniz. Əgər I have desəz, onda tək indiyə aiddir. Məndə bu fikir var, konkret və salam. Amma I have had deyəndə o fikri ifadə edə bilirsiniz. I have had, məndə var, this idea, bu fikir, for some time, bir qədər müddətdir, now, artıq mənasını verir burada. Onu edəcəm, amma sən mənim etməyimi həqiqətən istədiyindən əmin olmalısın. Biraz uzun cümlədir, tələsməyin. Diqqətlə yavaş-yavaş danışın və yazın. Onu edəcəm, amma sən mənim etməyimi həqiqətən istədiyindən əmin olmalısın. Onu edəcəm, amma sən mənim etməyimi həqiqətən istədiyindən əmin olmalısın. Suzi yazdı, I'm going to do it, but you have to be sure you really me to do. Düzdür. Ateşin aydı yazıb, könül yazıb, I'm going to do it, but you have to be sure you really want me to do. Bu da düzdür. Do it desəz də olar, orada deməsəz də olar. Fəxrəddin yazıb, I will do it. Şamil yazıb, I will do it, but you have to be sure that you want I do. Aradasa düz demək olar.
Yaxşı, indi mən deyirəm. Ona edəcəm, amma sən mənim etməyimi həqiqətən istədiyindən əmin olmalısın. I'm gonna do it, but you have to be sure you really want me to. Bir yerdə, I'm gonna do it. I'm gonna do it, but you have to be sure you really want me to. I'm going to do it və yaxud da I'm gonna do it. Onu edəcəm deməkdir. But, amma you have to be sure, sən əmin olmalısan, you really want, sən həqiqətən də istəyirsən, me to, yəni mənim etməyimi. Bu mənim istəyimdir. Bu mənim istəyimdir. İstədiyimdir daha doğrusu. Bu mənim istədiyimdir. Danışın və danışaraq yazın. Bu mənim istədiyimdir. Deməli, Fidan yazdı, it's my choice demək istəyib. Düz qəbul edirəm. Suzy, this is what I want, düzdür. Şamil, that's what I want, o da düzdür. İndi, bu mənim istədiyimdir, mən də belə deyərdim. Deyərdim ki, this is what I want. Bir yerdə, this is what I want. This və yaxud da this is, budur. What, nəyi ki, I want istəyirəm. What I want, mənim istədiyim deməkdir. Və yaxud da mənim istədiyim şey. Onda yaxşı, gəl başlayaq. Onda yaxşı, gəl başlayaq. Danışaraq yazın, həm danışın, həm də yazın. Onda yaxşı, gəl başlayaq. Cünay fine den yazdı. Birinci hissəsi düzdür. Rascal Oak, let's go. Bu da düz sayılır. Suzy, fine then, let's get started. Dümdüz. Mən də deyərdim ki, fine then, let's get started. Fine then, onda yaxşı deməkdir. Fine, yaxşı, then, onda. Let's get started, gəl başlayaq. Yaxşı, bu hissəmiz də bitdi. Bu hissəmiz də bitdi. İndi başlayırıq maraqlı və çox, necə deyərlər, effektiv olan bir hissəmizə. İndiki hissəmizdə yenə həmin dialogdakı cümlələrdən birləşmələr götürüb, o birləşmələrə aid cümlələr quracaq. Siz cümlələri quracaqsınız, danışacaqsınız. Yazacaqsınız danışdıqlarınızı, mən sizin yazdıqlarınızı tərcümə edəcəm və düzgün tələffüslə tələffüs edəcəm. Mən düzgün tələffüslə tələffüs etdikdə, siz özünüz də onları düzgün tələffüslə danışıb danışmadığınızdan əmin olacaqsınız. Mən onları tərcümə etdikdə isə, siz məqsədlənmiş olduğunuz fikrinizi düzgün çatdırıb, çatdıra bilmədiyinizdən əmin olacaqsınız. Yəni, çox effektiv, super produktiv bir hissədir bu hissə. Cümləmiz, let's do something different today. Buradan istəyirəm ki, something different, fərqli bir şey hissəmizi götürək və bu hissəmizə aid cümlə quraq, bir cümlə danışaq. Something different, fərqli bir şey. Namazı sonda dinləyəcək, hələ dərs davam edir, ən sonda dinləyəcək. Rascal yazdı, Let's do something different today, because I want you to fresh your mind. Çox mühtəşəm bir cümlə, təbrik edirəm Rascal. Deyir ki, gəl bugün fərqli bir şey edək. Çünki
Zihnimizi təzələmək istəyirəm. Çox gözəl. Yəni, zihnini təzələmək istəyirəm, deyib. Əsəd. I want something different. I want demək istəyib. Fərqli bir şey istəyirəm, deyib. Niyazi. Mən cümlələrin hansını özündən yazıram, buna əmin ola bilərsiniz. Başqa variantınız yoxdur onsuz da. Günay Kərimova. I want to buy something different. Bu da gözəl cümlədir. Fərqli bir şey almaq istəyirəm. Fəxrəddin, mən tez yaza bilmirəm. Mümkündürsə arada oxuyum. Çalışaram. Yusif, Ramadan is celebrated on different days every day. Bu da tək different işlətmişsiniz, amma yaxşı cümlədir. Ramazan hər il fərqli günlərdə qeyd edilir demək istəmişsiniz. Mucizə, I cook something to eat. Burada da tək something işlətmişsiniz. Yeməyə bir şey bişirirəm. Şamil. When we boring, we try to do something different. Demək istəyirsiniz ki, biz sıxılanda fərqli bir şey etməyə çalışırıq. Rəşad. I want to do something different. Fərqli bir şey etmək istəyirəm. Brilliant. I do want something different. Mən həqiqətən də fərqli bir şey etmək istəyirəm deyib. Könül. She wanted to do something different at home because he was bored at home. Və burada she ya əvvəldə də he olmalıdır, ya da ki orada da sonda da she olmalıdır. Yəni demək istəyirsiniz ki, o fərqli bir şey etmək istədi evdə, çünki o evdə sıxılırdı. Aytəkin Səmədli. When I entered the room, guests were doing something different. Evə girəndə qonaqlar fərqli bir şey edirdilər. Fəxrəddin, do you want to do something different demək istəyib yəqin? Fərqli bir şey etmək istəyirsənmi? Yusif, we have to do different things every day to renew our lives. Bax, bu tipli cümlələri görəndə dərhal mənim ağlıma o gəlir ki, Google-da və yaxud da müxtəlif axtarış səhifələrində yazmışsınız something different, nə cümlə çıxıb kopyalıb qoymuşsunuz bura. Belə etməyin, fahiş eləyirəm, sizə zərərdir. Özünüz qurun cümlələri, danışın və danışdıqlarınızı yazın. Uzun cümlə qurmağa çox da ehtiyac yoxdur. Qısa, konkret, təmiz mənalı, anlaşılan cümlələr qura bilərsiniz. Praktika hissəmizdir. Sadəcə praktika eləyirik. We have to do different things every day to renew our lives. Yəni, həyatlarımızı yeniləmək üçün deməli, fərqli şeylər eləməliyik hər gün, demək istəyirsiniz. People remember more than 100 different things every day. İnsanlar hər gün 100-dən çox fərqli şeylər xatırlayırlar. Yəni, bu sizin cümləyə oxşamır. Seva, let's do something different today because I enjoy to be different. Gəl, bugün fərqli bir şey edək, çünki fərqli olmaqdan həzz alıram. Təranə, the written poem is something different. Demək istəyirsiniz ki, yazılan şeir yəqin ki, demək istəyirsiniz, fərqlidir. Suzy, would you like something different to eat? Yeməyə fərqli bir şey istəyərdinmi? Fidan, Əsədova, I want to do something different, but it was unlucky. Fərqli bir şey etmək istəyərdim, amma uğursuzluqdur demək istəyir. Yaxşı. Deməli, davam eləyək digər bir hissəmizlə. Like how? Burada elə bir şey yoxdur. Əslində, var. Like kimi mənasını verir. To like xoşlamaqdır, amma like kimi mənasını verir. Buna aid cümlə qurmağızı istəyirəm. Like. Məsələn, demək istəyə bilərsiniz ki, I was looking for this gentleman. Deyə bilərsiniz ki, I have been looking for a man like you. Tutaq ki, sənin kimi bir adam axtarırdım. Məsələn, bu mənim cümləmdir. Siz də istənilən bir cümlə qura bilərsiniz. Like işlədərək. Danışaraq yazın. Danışın və yazın eyni zamanda.
Şamil yazdı. Yes, I know today you want to do something different, but like how? Deyir, bəli, bilirəm, bugün fərqli bir şey etmək istəyirsən, amma necə bir şey? Əsəd, do you want to like? Bu anlaşılmır. Sweet, I want to like eat ice cream. Bu o deyil, like kimi mənasında işlədin. Seva, do you know I hate things like how? Like how'a ehtiyac yoxdur. Like elə kimi mənasında işlədə bilərsiniz. Do you know I hate things like how? Bilirsən necə şeylərə nifrət edirəm demək istəyib. Rascal, you said that you want to change your car. Dedin ki, maşını dəyişmək istəyirsən. Like how it should look. Nə kimi görünməlidir o deyir. Suzy, I hate people like that. Elə insanlara nifrət edirəm. Brilliant, I love you like someone. Hamı kimi səni sevirəm. Aytəkin, yəni başqa birini sevdiyim kimi səni sevirəm o mənadır. Aytəkin Səmədli, as if this poem is like the expression of my life. Bu poem o mənim həyatımın ifadəsi kimidir deyir. Fidan, I doing things like you. Bu tam anlaşılmır. I don't think demək istəyir və sənin kimi düşünmürəm demək istəyir. Mucizə. Do you like apple? Almanı xoşlayırsan mı? Burada xoşlamaq mənasında işlədilib. Biz kimi mənasında istəyirik. Yusuf. Writes like he reads the lesson. Yazılar onun dərsi oxuduğu kimidir demək istəyir. Könül. He did too many places like Italy. Yəqin ki, went demək istəyir. O, İtaliya kimi çox yerə getdi. Azərbaycan and England. Azərbaycan və İngiltərə. Namaz. I want to be strong like them. Onlar kimi güclü olmaq istəyir. Çox gözəl cümlədir namaz. Çox xoşuma gəldi. Onlar kimi güclü olmaq istəyirəm. Günay Kərimova. Do you have like dream? Nə demək istəyirsiniz? Yani, yuxu kimi varındır. Belə bir şey başa düşülür. Və yaxud da xəyal kimi varındır. Təranə, I want singing song like you. Sənin kimi deyir, mahnı oxumaq istəyirəm. Like you do desəydi, sənin kimi olur. Amma like you deyəndə, yəni sən mahnısan, mən də sənin kimi mahnı oxumaq istəyirəm. Fəqrəddin, like how people lived in our world olar. Dünyamızda insanlar nə kimi yaşayırlar, yəqin belə demək istəyir. Yusuf yox, ey müəllim, kimi dərs oxuyur, kimi yazır, belə fikirləşmişdim, ev yox. Görürsünüz, demək ki, ingilis də belə başa düşməzdi sizin fikriyizi. Rəşad, like you beautiful girl, I didn't see. Demək istəyir ki, sənin kimi gözəl qız mən görmədim. Digər hissəmizdən davam edək. I would like you to give me a different hairstyle. Burada isə gəlin, birinci, you to give, sənin verməyini. İşlədək bu birləşməmizi. You to give. Sənin verməyini. You to give. Sənin verməyini. Bunu cümlədə işlədin. Buna ait cümlələr qurun. You to give. Mən deyərdim ki, məsələn, I just want you to give your book to me. İstəyərdim ki, kitabını mənə verəsin. Fidan, I want you to give me land. İstəyərdim mənə borç verəsin. I want you to give. Sənin verməyini istəyərdim. Yusuf, you to give me book. Sən mənə kitab verməyin. Mucizə, you to give me your book and copy book. Kitabını və dəftərini mənə verməyin. Şamil, I would like you to give me correct answer. Mənə düzgün cavab verməyini istəyərdim. Seva, I want you to give your care to me. Qayğını mənə verməyini istəyərdim. Sweet, I would like you to give her very and pretty flowers. Many, deyə bilərsiniz. İstəyərdim ki, o ona çoxlu və gözəl, qəşəng güllər versin. Rascal, she want you to give her your new bag. O, onun yeni çantasını
Sənin you to give her your head. Yeni santanı ona verməyini istədi deyib. İstəyir. Təranə. She followed comedy films like me. Demək istəyib ki, o da mənim kimi komediya filmlərini izləyir. Burada like me do desəydiniz tam düz olardı. Ay Təkin, ay müəllim, sizdə də səbr var deyib ama oxuya bilmədim axırın. Əsma, I want you to give me flower. Sənin mənə gül verməyini istəyirəm. Yaxşı, indi bu cümlədən hairstyle sözünə aid cümlələr quraq. Hairstyle. Hairstyle sözünü cümlədə işlədim. Mən digərlərini də oxuyum. Rəşad ayı onu oxudum. Ay Təkin, bizə necə bazarsınız? Niyə yaxşıdır? Aktiv iştirak edirsiniz. Bugün biraz yorğunam. Səsimdəki yorğunluğa görə üzrlü sayın. Çox möhkəm acmışam. Səbirsizliklə iftarı gözləyirəm. Ay Təkin Səmədli. Parents may give us a crown in gold, but they can't give us a fate in gold. Çox möhtəşəm bir cümlədir. Valideynlər bizə deyir, qızıldan taz verə bilərlər, amma bizə qızıldan tale verə bilməzlər. Yusuf yaz, I have got beautiful hairstyle. Mənim gözəl saç stilim var. Çox yaxşı cümlədir. Təranə. Təranə Abbasova. I wanted you give me present. Mənə hədiyə verməyini istəyirəm deyib. Aytəkin Allah qəbul etsin deyib. Hamımızın Allah bütün ibadətlərini, oruçlarını qəbul etsin. Brilliant, I like your hairstyle. Sənin saç stilini xoşlayıram deyib. Rəşad, girls are like different hairstyle. Yəqin demək istəyib ki, qızlar fərqli saç stilini xoşlayırlar, amma orada ar olmamalıydı. Rascal, now in fashion short hairstyles. Demək istəyib ki, indi qısa saç stilləri moddadır. Könül, many hairstyles were done here demək istəyib. Burada çoxlu saç stilləri edilib demək istəyib. Yusuf, somebody human hairstyle is bad. Bir adamın demək istəyib yəqin ki, hansısa adamın saç stili pisdir demək istəyib. Günahkarım var. I'm doing everyday different hairstyle. Hər gün müxtəlif saç stilləri edirəm deyib. Şamil, for me, in all rock group members have the cute hairstyle. Deyir, mənə görə bütün rock qrubu üzvlərinin gözəl saç stilləri olur. Əsəd, I love beautiful hairstyle. Gözəl saç stilini sevirəm deyib. Aytəkin Səmədli, sometimes people's hairstyle may be the expression of their characteristic. Character ola bilər ikisi deyimdə. Bəzən deyir insanların saç stilləri onların xarakterlərini ifadə edə bilər. Aytəkin Bayramova. I've got long and black hair. Hairstyle yəqin deyə bilər. Hair də olar, heç yox. Mənim uzun və qara saçım var deyib. Fəxrəddin. Hairstyle different but I don't like them. Saçları fərqlidir amma mən onları xoşlamıram demək istəyib. Yusuf. Chinese deyə bilərsiniz. Chinese girl, different hairstyle in interesting. Demək istəyib ki, Çinli qızın maraqlı, fərqli saç stili vardır demək istəyib. Namaz da fast hairstyle demək istəyib. Do not for me. Saç stili mənim üçün deyil. Susie, I want then be nice your hairstyle. Saçımın deyil, qəşəng olmağını istəyirəm saç stilini. Yaxşı, indi davam edirik. Növbəti cümləmizə, what do you have in mind? In mind, ağılda. In your mind da deyə bilərsiniz. In my mind da deyə bilərsiniz. Yəni, fərq yoxdur. Ağılda hissəmizə, in mind cümlələr qurun. Məsələn, mən deyə bilərəm ki, just now, there is nothing in my mind. Hal-hazırda ağılımda heç nə yoxdur. Danışaraq yazın, yenə xatırladıram sizə, mütləq danışaraq yazın, danışdıqlarınızı yazın yəni. Rəşad Abdullayev, free in your mind demək istəyib, yəni demək istəyib ki, ağlını təmizlə,
Namaz mənim üçün formi deyil, amma mənlik deyil, necə deyilir bilmədim. Elə it's not formi deyilir, mənlik deyil, it's not formi. Əsəd, I very strong mind. Demək istəyib, mənim çox güclü ağlım var demək istəyibdir. Əsma, you are a girlish, girls, sürətli gəldi, oxuya bilmədim. Əsmanın yazdığı hara getdi. Ya da sildi əsma. Sweet, let's make a party. Which style in your mind? Deyir, gəl, qonaqlıq verək. Ağlında hansı stil var? Brilliant. I've got in mind different ideas. Ağlımda müxtəlif ideyalar var. Seva. Now there is food in my mind. İndi ağlımda yemək var. Təranə Əsgərova. You always in your mind. Sən həmsə ağlındasan. Suzy. Who have you just in mind? Deyir, indi ağlımda kim var? Belə demək istəyir, yəni Günay. I have in my mind about playing chess. Ağlımda şahmat oynamaq var. Ən sevdiyim oyundur demək olar ki, mənim də. Hətta dərəcəm də var. Gənclik vaxtlarımdan çox sevirəm şahmat oynamağı. Beynin dərmanıdır, beynin idmanıdır şahmat. Şamil. Your behavior depends on what have in your mind. Davranışın ağlında olanlar aslıdır. Olanlardan aslıdır. Çox gözəl cümlədir. Fəxrəddin, do you have in mind for me help learn English? Deyir, ağlında mənə ingilis dilini öyrənməyə kömək etmək var. Fəxrəddin, qeyri-adi cümlələr qursa da, həqiqətən də başa düşürəm. Yusif, his mind is 5 qarış in the air. Ağlında 5 qarış havadadır. Aytəkin, Bayramova. There are many ideas in mind. Ağılda çoxlu ideyalar var deyib. Aytəkin, ağlım 5 qarşıda deyib. Namaz. I have water and smoking in my mind currently. Ağlımda deyir, su və sigaret çəkmək var hal-hazırda. Brilliant. Mən də istəyirəm, haçansa öyrənim, heç oynamamışam şahmat. Çox gözəl oyundu. Çox məsləhət görürəm. Aytəkin, Betray may open unforgettable injuries in people's mind. Betray. Xəyanət də insanların ağlında, zehnində unudulmaz yaralar aça bilər. Niyazi. Just a moment, I have in mind beautiful dress. Bir dəqiqə. Ağlımda deyir, gözəl bir paltar var. Könül, he think of many problems and its solutions in his mind. Çox problemlər haqqında düşünür və onun həlli onun ağlındadır. Fəxrəddin təşəkkür edir. Biz də təşəkkür edirik Fəxrəddin. Yusif, has a lot of freckles in his mind. Ağlında çoxlu freckleslar var. Sweet, brilliant, gəl bərbər öyrənək, mən də bərabər, bərbər nədir? Brilliant, gəl bərabər öyrənək, mən də bilmirəm. Aytəkin, hələ şaşqı nə qədər? Namaz, mənim də dərəcəm var müəllim şahmatda, dərin bir oyundur, fikirlər ağıldan tamamilə çıxır, düzdür. Bir gün inşallah qismət olsa oynayarıq namaz. Görək, ürək koronavirus dövrü bitir yavaş-yavaş, ürək rahat sərbəst hərəkət eləyə bilirik. Biraz keçsin. Sweet Dreams yazıb, Brilliant, Suzy. Yaxşı, davam eləyək digər hissəmizlə. Give me a short haircut. Burada nə işləyək? Burada işlənəsi bir şey yoxdur. Do you know how short do you want your hair to be? Belə deyək da. Your hair to be, saçının olmasını. Biraz qarışıq ifadədir. Burada nə işləyək? How short. How short işləyək. How short. Nə qədər qısa. Yusif, müəllimimizlə isə yanıltmaz bilirsiniz. Bəlkə də bilirəm, amma indi ağlıma gəlmir. İndi çünki ağlımın 10% işləyir. How short. Nə qədər qısa. Buna aid cümlələr qurun. How short. Nə qədər qısa.
How short? Danışın və danışdıqlarınızı yazın. Yüzsüz deri olur yani İngilizler de yanlı. Elbette olur. Rəşad. Life is how short? Hayat ne kadar kısadır? Mucizə. How short in your time? Senin vaxtın ne kadar kısadır demek istiyor. Esma. How short your have hair? Ne kadar kısa saçın var deyil. Namaz. Müəllim. Yorulmuşsunuz. Çox istəyirsinizsə dincəlin biraz. Yox, problem yoxdur. Vaxt gedir daha. Onsuz da dincəlsək də oturmaq olmur, nəsə bir şey eləmək lazımdır. Bu da bir məşğuliyyətdir. Ras. I couldn't explain to her how short I want to cut my hair. Ona deyir, izah edə bilmədim ki, saçımı nə qədər qısa kəstirmək istəyir. Niyazi. This way how short? Bu yolda nə qədər qısadır, isn't it? Elə deyilmi? Əsəd. How short your sock? Bu nə deməkdir? Sock, hə, corabların deyir nə qədər qısadır. Brilliant. Do you want how short curt? Ne kadar kısa kurt istiyorsan deyir. Sweet. Do you want it how short your hair? Saçının ne kadar kısa olmağını istiyorsan. Terane Cerva. We don't know how short our lives demek istiyor. Bilmirik hayatımız ne kadar kısadır. Dərin düşüncəli insanlardan dərin düşüncəli cümlələr gəlir. Bu da çok güzel, mühteşem bir cümlə idi. We don't know how short is our life. Fidan. I always like hair short and I think hair short is different. Deyirəm ki, qısa saç hoşlanmışam. Belə qısa saçlı bir şey fərqlidir. Belə bir mənasıdır. Yusuf. She was wearing a very how short skirt. O necə də qısa yubka geyinib demək istəyib. Qısa nə istəyir? Könül. She thought that how short at this time the better for his. She thought that. O düşündü ki bu vaxt üçün onun üçün yaxşısı necə qısadır. Aytəkin. Sometimes people can't appreciate the value of time. Unfortunately they don't understand how short life is, so later may be late. Bəzən insanlar deyir vaxtın ne kadar değerli olduğunu kıymetlendirebilmirler. Değerlendirebilmirler. Bədbəxtlikdən onlar hayatın ne kadar kısa olduğunu başa düşmürler. Sonra daha sonra gec olacaq. What a short man he was. O necə də balaca kısa adam idi. Yaxşı, növbəti hissələrimizə gedək. I want you to cut it to a few inches long. Burada elə bir işlənəsi bir şey yoxdur. That's pretty short. Are you sure about this? Are you sure? Hissəs nadişliyə. Əminsən mi? Are you sure? Belə başlayaq və cümlələr quraq. Are you sure you want to improve your English in this system? İngiliz dilinizi bu sistemle inkişaf ettirmek istediğinizden eminsiniz mi? Siti yazıb, bəzi dərin düşüncələrdə lüğət bilmədiyi üçün dərin cümlə deyə bilmirlər. Düzdür. Tam razıyam sizinlə. Həqiqətən də tam düzdür. Tam düzdür. Şamil, sometimes your speaking being more understandable when you do it. How short. Qısa edəndə deyir. Bu vaxtlarda sizin danışığınız daha başa düşülə bilən olur. Ay Təşkin və vaxtınızı bizə ayırsınız. Çox təşəkkürlər. Mən də təşəkkür edirəm sizə. Suzi. Söz atmayın. Daha qısa uzun əsas olsun ki, cümlə yazarlar iştirak edir. Sweet deməli, rəlat bilməyən dərin üçün dərinlər ikimiz bilir. Şamil. Are you sure you can do it? Onu edə biləcəyindən əminsən. Rəşad. Are you sure he is criminal? Onun cinayetkar olduğundan eminsin. Rasko. Are you sure that she doesn't love him? Onun onu sevmediğinden eminsin. Esma. Are you sure informations
Məlumatlardan əminsən deyib. Rascal çox möhtəşəm cümlələr yazır. Görünür ki, ingiliscə yazma bacarığı çox yaxşıdır. Yəqin ki, danışma bacarığı da o qədər yaxşıdır. Rascal, siz səhv xatırlamıramsa ingilis dili müəllimiydiniz. Mən gələcəkdə bir layihə var ağlımda. Onun üçün yavaş-yavaş hazırlaşıram. Bu layihənin əsas məqsədi Azərbaycanda ingilis dilini ən sürətli və ən rahat və ən ucuz şəkildə öyrətməkdir insanlara. Və orada istedadlı, mənim sistemimə inanan şəxslərə ehtiyac var, öz fikirlərini də əlavə etmək istəyən müəllimlərə. Yəqin ki, burada öyrənənlərdən də təşrif edəcəm gələcəkdə. Burada öyrənənlər köhnə tələbələrimə də həmin vaxt bir neçə müəllim lazım olacaq. Yəni, istəsəniz siz də bizə qoşula bilərsiniz, təşəbbüs göstərə bilərsiniz. Görünür ki, istedadlısınız. Günəkərimova, are you sure you have no choice? Heç bir seçimin olmadığından əminsən mi deyib. Mucizə, are you sure Mayflowers? Güllər etməyinizdən əminsən mi yazıb. Brilliant, are you sure his love? Onun sevgisindən əminsən mi? Namaz, are you sure that everything will be good? Her şeyin yaxşı olacağından əminsən mi? Are you sure that one day you will be a man and bring home one? Bir gün kişi olub bir manat gətirə biləcəyindən əminsən mi? Çox möhtəşəm cümlə idi. Sweet. Are you sure that you can play football? Futbol oynaya biləcəyindən əminsən mi? Fidan. Are you sure this book is useful? Bu kitabın faydalı olmasından əminsən mi? Aytəkin Səmədli. Are you sure to go behind your wish. Arzularının arxasınca getməyindən əminsən mi? Bax, Aytəkin, Raskula dediyim sözlər sizə də aiddir. Sizdə də o ingilis dili bacarığı, istedadı hiss olunur. Bir də Şamil var burada. Şamildə də hiss olunur. Könül də o yoldadır. Sonra Fəxrəddin, Are you sure they are cooking at the moment in our room? If do you know, say me please. Deyir, əminsən mi? Onlar hal-hazırda otaqda bişirirlər. Eğer bilirsən, sən ödəmət olmasa mənə de. Könül, he chooses this path because he is sure of it. O, bu yolu seçir, çünki o bundan əmindir. Rascal, with a big pleasure, dear teacher. Bu çox sevindim, belə fikirləşdiyizə. Nömrəmi bilirsiniz, WhatsApp nömrəmi 070 33 22 11 4. Oradan əlaqə saxlaya bilərsiniz məndən. Yəni kim özündə o bacarığı, mən də gördüklərimi deyirəm, bəlkə də mən unutduqlarım ola bilər. Özündə o bacarığı, istedadı hiss eləyirsə, mənimlə bir yerdə gələcək dediyim, yəni yaxın gələcəkdir. Bu layihədə iştirak edib, həm qazanc əldə eləmək, həm də praktika eləmək istəyirsə, kariyera qurmaq istəyirsə, bir yerdə təşəbbüs göstərə bilərik. Və orada tək fikirləşmirəm ingilis dilinin tədrisi. İndi bu koronavirus bitəndən sonra yenə də sərhədlər açılacaq, ölkəmizə turistlər gələcək. Orada hətta tərcümə xidmətləri o səviyyə kimi qalxacağımızdan əminəm bu sistemlə qısa müddətdə. Turistləri aparıb gəzdirmək, göstərmək. Xüsusi, düzdür, bu sahədə fəaliyyət göstərənlər çoxdur, amma fərqli şəkildə olacaq hər şey və həm istifadə edənlər, yararlananlar baxımından, həm də tətbiq edənlər baxımından rahat, gözəl, maraqlı, yorucu olmayan bir şeylər ağlımda var. Fəxrəddin. Okay, where are we learning English at the buffer? Başta deyir, harada öyrənirik ingilis dilini deyir. Şamil. Bu sualdır. Yer hələ dəqiq qərarlaşdırmamışam. Yəqin ki, şəhər mərkəzində ola bilər. Şamil. Sir, today we have not interesting word for me. Bugün deyir, mənim üçün maraqlı söz yoxdur. I'm bored today. All about your short and long hairstyle. Bugün sənin qısa və uzun saç stilindən sıxıldım deyib. Niyazi. Are you sure you're win the play? Deyir, oyuna qalib gələcəyindən əminsən mi?
Suzi müəllim mən də deyib, inşallah Suzi davam elə, sən də yaxşı davam edirsən, yaxşı gedirsən. Aytəkin, Səmədli, thanks for your appreciate teacher. Mən təşəkkür edirəm. Rasim, salam Emir müəllim və tələbələr. Salam Rasim, xoş gəlmisiniz. Yusuf, are you sure you smoke and do yourself a favor? Deyir, sigaret çəkdiyindən əminsən mi, özünə yaxşılıq mı edirsən, demək istəyib. Yusif Naxçıvan yazıb. Yusif nə demək istəyir Naxçıvan yazısından başa düşmədim. Aytəkin, mənim əmim də hər il çox sayda Koreli tələbələri qarşılayır. Tab, yaxşı, çox gözəl, bu gözəl haldır. Günay Kərimova, teacher, you have a good idea, good luck. Təşəkkür edirəm Günay. Günay, yeri gəlmişən sizin də ingilis dili səviyyəniz çox yaxşı görünür. Belə davam edin, daha da yaxşılaşacaq. Təkin, hətta mən oraları görmüşəm deyil. Onlarla ingilisə danışıram. Bax, yaxşı, davam eləyək. I've had this idea for some time now. Burada bir başlıq ifadəmiz var, I've had. Mənim olub, mənim var da deyə bilərik. Bax, burada əsas mənamızdır. Tələsməyin, yazmayın cümlə, diqqətlə mənə qulaq asın. I have desək, məsələn, I have a car. Mənim bir maşınım var. Bu, sadəcə bir məlumat xarakterli cümlədir. İndi var, mənim indi bir maşınım var. I had a car deyəndə mənim maşınım var idi olur. Var idi. Keçmişdə var idi. Orada da qalıb bitib var idi. Amma deyəndə ki, I have had a car, mənim bir maşınım olub deyəndə, onda bu məna gəlir. Keçmişdə mənim maşınım olub. Amma indi biz maşından söhbət edirik. O hadisənin, bu indiki söhbətimizlə sıx əlaqəsi var. Tam üst-üstə düşüb və deyirəm, I have had a car, mənim maşınım olub. Bir belə mənada işlədim, bilərsiniz, I have had. Bir də burada şim, bax yazıb, I have this idea for some time now. Artıq deyir, bu fikir məndə bir qədər müddətdə var. Yəni, bax bu mənada, keçmişdə olub bir şey sizdə. İndiyə qədər olub, indi də var. Bax, keçmişdə olub, indiyə qədər olub, indiyə də var. Bu mənada işlədə bilərsiniz, I have had. Bir də keçmişdə olubdur, indi də o barədə söhbət gedir və yaxud da hal-hazırda o mövzudur. Və indi də onu vurğulursunuz. Amma əziz hansı mənada işlədim, bu ikisindən birində işlədim. I've had. I've had ilə cümlələr qurun. Aytəkin təşəkkürlər deyib. Mən də təşəkkür edirəm. Yusuf yox, müəllim Aytəkin soruşdu. Haralısınız dedim Naxçıvanla. Onu Aytəkin oranı sildi qaldım ortada. Başa düşdüm, problem yoxdur. Günay, thanks. Thank you teacher deyib, mən də təşəkkür edirəm. Aytəkin ingilis dili müəllimidir deyib. Aytəkin barama ingilis dili müəllimidir deyib. Hə, o yəqin ki, qohumundan söhbət edir. Fəxrəddin, I'm sad I learn English, so can you help me? Yusif. Aytəkin deyib, ay müəllim, səmimiyyətiniz great. İnanıram ki, hamımız beləyik. Rascal, I've had an idea fixed to make my dream come true. Deyir, fikrim var. Birləşdirim, neyim? My dream come true. Xəyallarım həqiqətə çevrilsin. Seva, I had very beautiful dreams, but life was dying them. Çox gözəl deyir, xəyallarım var, amma həyat onu öldürür demək istəyib. Kills them. Kill stem desəydiniz, laf yaxşı olar. Aytəkin, Aytelin nədir? Aytelin. Başa düşmədim. Şamil. Sir, I'm also always ready to join you and help people about study English. Çox gözəl sevindi Şamil. Daha da bir yerdə hamımız inkişaf etdirir ingilis dilimizi o vaxta qədər və əlaqə saxlayarıq bir-birimizlə. Aytəkin, hə, mən soruşdum. Yusif, yəni əlim dəydi. Sweet, I've had very portraits I can painting. Mənim deyə çox
Many diyardız da, many portretlerim olub ki, mən I can paint. Mən çaça bilirdim, rəngləyə bilirdim. Yusuf, bir dəqiqə fikrim qarışdan söz edir ki, I've had, könül. I've had many dreams about becoming a designer. Mənim designer olmaq üçün çox haqqında çox xəyallarım olub. Çox gözəl cümlədir, könül. Brilliant. I've had big wish for the future. Gələcək üçün böyük arzum olub. Fəxrəddin, I've had a car, but I have not car. I don't have car. I want new a yellow car I like. Maşınım var idi, indi yoxdur, amma sarı maşın istəyirəm. Rəşad, I've had how nice days before. Necə də gözəl günlərim oldu əvvəl. Aytəkin, bərabər-bərabər gülür. Aytəkin, all people have had a childhood desire which they saw died in their childhood, unfortunately. Hamının deyir, bütün insanların uşaqlıq arzuları olub, istəkləri olub. Hansı ki, onlar onları uşaqlıqda öldürüblər bədbəxtlikdən. Niyazi, I've had this idea, I learned English very well. Bu fikrim olub, ingilis dilini çox yaxşı öyrənim. Suzy, I've had a hand draw. Əl çəkimlərim olub deyir. Cəfa, I go to India with my dear friends. Dostlarımla, əziz dostlarımla Türkiyəyə getmək olub. Aytəkin, mənim adaş nədir ingiliscə? Adaş bilmirəm. Yadımdan çıxıb ki, belə xatırlaya bilmirəm. Same name deyə bilərsiniz. Tərana, I've had a good child, children, I don't forget it. Mənim çox qəşəng bir uşağım oldu demək istəyir, onu da bilmirəm. Aytəkin müəllim adaşı nədir istəyir, onu dedim, xatırlaya bilmirəm. Günay, I've had the idea about teach mathematics lessons, but now I don't want. Deyir, riyaziyyat dərsi demək fikrim olub, amma indi istəmirəm. Niyə istəmirsiniz? Riyaziyyat elmlərin şahıdır. Yəni, çox lazımlı bir elmdir. Çox öyrənsəniz, yəqin ki, riyaziyyatı oxursunuz və öyrətsəniz də həm sizin üçün maddi cəhətdən yaxşı olar. Çünki riyaziyyata çox ehtiyac var və bildiyimə görə riyaziyyat kursları biraz baha kurslardır. Riyaziyyat müəlliməsi olan bir tələbəm olmuşdu. O mənə danışırdı. Onun dediyinə görə nardasa 2 il bundan əvvəl kursda ona dərs deyirdim. O deyirdi ki, bir xanım idi. Deyirdi ki, bu riyaziyyat dərsi deməkdən 2000 manatdan yuxarı aylıq gəlirim olur. Deməli, Estoni yazıb adaş. Sözü Aytəkin, bir təkin ki, yaxşı, I don't like match yazıb Şamil. And I think you must use of that people who is perfect to learning language and their brain working completely different about learning language like it. Deyir, düşünürüm ki, siz bu adamlardan istifadə etməlisiniz. Onların beyinləri tamamilə fərqlidir dil öyrənməkdə sizin kimi. Yaxşı, davam eləyək. I'm going to do what you have to be sure you really want me. Me too. Bu da elə bir şey yoxdur. This is what I want. What I want is səsini işləyək. Mənim istədiyim şey və yaxud da mənim istədiyim. What I want. Buna aid cümlələr qurun. What I want is səmizə aid. Süzi müəllim, tək riyaziyyatdan 200 manat hazırlaşırdım deyir. Görürsünüz, riyaziyyat deyirəm ki, bahadır. Özə yaxşı riyaziyyat müəllimləri də azdır. Yusuf, 2000 manat üçün riyaziyyat müəllimi olaram. Pifaqor kimi alimlərə təşəkkür ki, riyaziyyat yaradıblar 2000 manat. 2000 manat əslində sizə çox gəlir. Yəni, işin içinə girəndə, məşğul olanda daha çox da qazana bilərsiniz.
Sweet, I'm very tired. Mən çox yorulam. Aytəkin, I want go to the Paris. Paris'ə getmək istəyirəm deyil. You see, bu azdır ki, deyil. Az deyil. Amma yəni, sözüm ona istəsəniz, ondan da çox qazana bilərsiniz. Bax, məsələn, bir misal deyim, baş ağrısı olmasın. Riyaziyyat müəllimindən söhbət gedir. Tələbənin birinin 100 manata hazırlaşdırsa, 100 manata. Və hər qrupda 10 tələbəsi olsa, hər qrupun dərsi saat yarım olsa, gündə də 4 qruba dərs deyə bilsə. 2 qruba 3 saat sərf eləyəcək, 2 qruba 6 saat. Gündə 6 saat işləyəcək. 6 saat işləyəcək. Və 4 qrup təbii ki, hər gün gəlməyəcək. Həftədə 3 dəfə 12 qrup olacaq. 12 qrupdan da hərəsindən 1000 manat eləyir də 100 manatdan 10 nəfər olur hər qrupda. 1000 manat alsa 12 qrupdan ayda 12.000 manat pul eləyir. İşin bu səviyyəyə gətirib çıxarsa. Təbii ki, əvvəldə biraz axsamalar olacaq. Yəqin ki, başdan 50 manatla başlayacaq daha da ucuzdan. Amma yenə də tələbə yığsa, ilk başlarda da 6.000 manat qazana bilər ayda. Xərcləri çıxsaq, məsələn, tutaq ki, vergi ora-bura, yenə də çox getsə 100 manat, 50 manat vergiyə gedər onun. Yəni, sözüm ona istəyən eləyə bilər. Yaxşı müəllim eləyə bilər. Seva yazıb. What I want nə deməkdir? Mənim istədiyim şey və yaxud da mənim istədiyim. Seva yazıb. I'm sure it you don't give me what I want. Əminəm ki, sən mənə mənim istədiyimi vermisən. Şamil. To see happy old people all over the world. That's what I want. Hamını deyir, dünyada xoş-xoş görmək mənim istədiyim tək şey. You see, I want $200. 2000 dollar istəyirəm deyir. İnşallah onu əldə edə bilərsiniz. Zəfa, to learn the Italian language is what I want. İtalyan dilini öyrənmək mənim istədiyim şeydir. Suzi, bir uşağı 200 manatdan aya nə qədər eləyir? 100-dən 12.000 eləyirsə, 200-dən 24.000. Mənim özümün şəxsən tanıdığım şəxslər olub ki, müəllimliyi ilə ayda abartmıram, yəni olanı deyirəm, 20.000, 30.000 manat gəlir əldə eləyiblər. 20.000, 30.000 manat ayda təsəvvürünüzə gətirin. Günay, mən biraz səbirsiz olduğumu düşünürəm, onu görməmiş etmişdim, öz çəkişim. Ola bilər, bunu düşünürsünüzsə, başqa işlərdə görə bilərsiniz. Yusif, müəllim, neyəcəm o qədər pulu mən? Güya öldüm mən, xəstəməyəm üçün dərsən. Bu sadəcə bir iqtisadi biliklərdir paylaşırıq. Könül, what I want is the separation of Karabakh and its beautiful corners. Armenis. İstədiyim şey deyir ki, Qarabağın azad edilməsidir və onun gözəl yerlərini ermənilərdən. Aytəkin fontlara yatır deyir. Suzi, what I want speaking so I sound in English. İngilizcə çox yaxşı danışmaq istədim ki, bərədim. What I want to do with you today in the yard to want to do with me. Fəxrəddin, qatdım, qarışdırdım. Tam tuta bilmədim söhbəti. Nə olursan ol, o sahənin peşəkarı ol. Düzdür, brilliant. I got university. Universitet istəyirəm deyib Aytəkin. Niyazi, what I want that I wish universitetə a great marks. Sədiyim tək şey yaxşı qiymətlərdir deyib universitetdə. Aytəkin, to be a good teacher is what he wants and it's not enough for him because his desire is to be an unforgettable teacher in his student's mind. Deyib yaxşı məllim olmaq odur ki, o istəyir və oxuya bilmadım, üstür etdi, namaz. Məllim olmaq məncə tək həmin elmi bilməklə əlaqəli deyil, bir elmi öyrətmək bacarığı hər kəsdə olmur. Sizin fikrinizə qatılıram, gəlin biraz söhbət eləyək, ondan sonra da sağollaşardıq da, bu qədər bəsdir bu dərsimizdə. Bax, bir şey deyim sizə, sizə bir şey deyəcəm. Bu anonsumuza baxın, ondan sonra deyəcəm WhatsApp qruplarımız haqqındakı anonsumuza.
Görürsünüz yəqin ki ekranı. Kim qoşulmayıbsa və qoşulmaq arzusundadırsa WhatsApp qruplarımıza ekranda yazılan qaydada müraciət edə bilər. Siz sadəcə olaraq ekranın şəklini çəkə bilərsiniz. Sonra diqqətlə baxıb müraciət etmək istəsəz edə bilərsiniz. Nömrəm 070-3322-114 070-3322-114 Yaxşı. İndi gəlin maraqlı bir söhbət edək. Qaranlıqda oturaq maraqlı söhbət edək. Deməli. Mən əslində belə bir şey eləmək istəyirəm. Bir dəqiqə gözləyin, nə deyəcəm. Screen. Yaxşı. İndi. Belə bir şey edirik. Mən istəyirəm özümdə qayıdım ekrana. Gəldim. Bunu da ləğv edeyim buradan. Səs. Amma səsində gecikmə var edə bilirəm. Buna görə də Ən yaxşısı, qoy görüntüm geçsin, səsim qalsın. Bir dəqiqə rahat, belə rahat söhbət edə bilməyəcəm. Yaxşı. Nə oldu? Bir dəqiqə. Amma indi səbirsizliklə gözləyir ki, nə söhbət edəcəyim. Həm yaxşısı belə eləməkdir. İndi yaxşıdır. Sizin yazılarınız da gəlsin və yazılarınız böyüsün. Belə yaxşıdır. Xoşuma gəlir. İndi buradayıq. Deməli, sizlə nə söhbət eləmək istəyirəm? Sizə çox əhəmiyyətli məlumatlar verəcəm. Xahiş edirəm, çox diqqətlə dinləyin. İnsan əgər bir şeyi bacarırsa, o hər şeyi bacara bilər. Bu nə deməkdir? Elə gəlin, indi etmək istədiyiniz şeydən niyə buradasınız? Siz ingilis dilinizi inkişaf etdirmək istəyirsiniz. İstəyirsiniz ki, hələ yazmayın, birazdan yazarsınız. Mən də qulaq asın diqqətlə xahiş edirəm. İstəyirsiniz ingilis dilinizi inkişaf etdirəsiniz. Yaxşı ingilisə danışarsınız, yaxşı ingilisə biləsiniz. Əgər bunu istəyib, bu uzun müddətli bir prosesdir. Başlamışsınız və indi də artıq danışa bilirsinizsə, demək ki, siz bir şeyi istəyib edə bilmirsiniz. Yəni, siz istədiyiniz şeyi istəyib edə bilmə potensialına malirsiniz, iqtidarındasınız. Bunu edə bilən şəxslər digər şeyləri də edə bilər. Məsələn, siz pul qazanmaq istəyirsiniz. Orada Yusif qeyd elədi ki, 2000 manat istəyərdim ki, mən də qazanım. Bunu necə edə bilərsiniz? Məqsədiniz nədir? 2000 manat ayda qazanmaq. Birinci, özünüzə sual verməlisiniz ki, mən istədiyim şeyi edə bilirəm. Əgər baxırsınızsa, siz
İngiliz dilini öğrenmek istəyirdiniz və artıq öyrənmisiniz, demək ki, siz istədiyiniz şeyi edə bilirsiniz. Və siz onu qazana da bilərsiniz. Daha sonra rica gəlir onu necə qazana bilərəm. Onun yolun ki tapdınız, necə qazana bilərəm? Bunların çox yolları var. Məsələn, tutalım ki, müəllimliyə edib qazana bilərəm. Hansısa şirkətdə işləyib qazana bilərəm. İnformasiya texnologiyalarının mühəndisi ola bilərəm. Kompüter proqramçısı ola bilərəm. O qədər sahələr var ki, təmirçi ola bilərəm, maşın təmirçisi ola bilərəm. Heç ali təhsilim yoxdur. Elektronikanı öyrənib, elektronik cihazları təmir edib bunu qazana bilərəm. Yolun ki tapdı sizə uyğun bir yol. Sonra başlayırsınız müəyyən bir müddət verməyə özünüzə ki, məqsədim bu qədər ayda gəlir əldə etməkdir və bununla etməkdir. Bununla necə edə bilərəm? Əvvəldən hesablayırsınız ki, siz bunu öyrənib daha sonra istədiyiniz kimi tətbiq etsəniz, o gəlir və ondan daha artıq sizə gələ biləcəkmi yoxsa yox? Əgər gələ bilmə ehtimalı vardırsa, başlayırsınız öyrənmə mərhələsi verməyə ona və mühtəşəm şəkildə öyrənməyə davam edirsiniz. Tutalım ki, həmin şeyi 5 ayda, 1 ildə öyrəndiniz. Təbii ki, həmin vaxtlarda boş durmursunuz, başqa işlərlə məşğul ola bilərsiniz. Amma əsas məqsədiniz o olduğu üçün hər gün ondan məşğul olursunuz. 1 ildən sonra öz planınız üzrə başlayırsınız tətbiq etməyə. Ondan da sonra ömrünüzün qalan hissəsində artıq o istiqamətin mütəxəssisi peşəkarı olduğunuz üçün o gəlir, sizə gəlir. Sadəcə deyə bilərsiniz ki, bəs bunu niyə çox adam eləyə bilmir? Bu sualı verə bilərsiniz ki, niyə çox adam bəs bunu eləyə bilmir? Hamı etmək istəyər, daha belə deyərsiniz. Bəs niyə çox adam eləyə bilmir? Ətrafımızdakı çox adam belə şeylər eləyə bilmir. Çünki onlar belə etmirlər. Çünki onlar sadəcə istəyirlər. Amma bir şeylər etmirlər onun üçün. İstəmək tək kifayət etmir. Planlı olmaq lazımdır, məqsədli olmaq lazımdır. O məqsəd üzrə uzun müddətli olsa da fəaliyyət göstərmək lazımdır. Mən çox şey danışa bilərəm öz təcrübəmdən. Əgər dinləmək istəsəniz, prosta istəmirəm sizi yorum. Ona görə danışmıram. İndi sizin yazdıqlarınızı oxuya bilərəm. Sizin yazdıqlarınızı cavab verə bilərəm. İndi ekran indi məndə görünür. Zəhmət olmasa indi yazın, kim nəsə söz demək istəyir. Yusuf yazıb, motivasiya hər dərs ağır olsun, xahiş. Çalışaram. Fərasət olmalıdır, deyib Yusuf. Yusuf deyib, Allah dəyər səndən hərəkət, məndən bərəkət. Brilliant. Öyrənmək fəal prosesdir. İstəmək yox, hərəkət etmək lazımdır. Yorulmuruq, müəllim, danışın, deyir Yusuf. Əsma, xeyr, müəllim, danışın məncə. Namaz kərimdir, mənim üçün şəxsən xoşdur. Yaxşı, mən danışıram. Siz də istəsəz danışa bilərsiniz. Ekranda görünür yazılarınız. Bir gözüm də ekranda olacaq. Mən öz şəxsim adından sizə deyə bilərəm bəzi şeyləri. Bax, mənim üçün, məsələn, xoşbəxtlik tək pulda deyil. Bəlkə də sizlərdən soğuna qəribə gələr. Mən düşünürəm ki, mən necə xoşbəxt yaşaya bilərdim bu həyatı. Məncə mən belə xoşbəxt olardım. Ola bilmirəm indi. Elə bir şəraitdəyim ki, bunu etmə imkanım yoxdur. Amma istəyərdim. Gözəl iqlimi, torpağı, havası olan yaşıllıq kəndlərimizdən birində çox böyük bir ərazim, məsələn 10 sot torpağım olardı. Orada öz balaca bir evim, aləm, bir neçə heyvanım olardı. İnək, qoyun, keçi, toyuqlarım, toyuq, xoruz, nə bilim, qaz, ördək, bildirçin. Özüm, deməli, gözəl hazırladığım həyətim, yaşıl ağaclar, hər meyvə ağacları, əkin, biçin, pomidor, xiyar, hər şey əkilir. Özdə həm yayda, həm qışda. Qışda da həmin yerləri parnik eləyib əkmək. Və belə, heç marketə getmək ehtiyacı olmasın. Bütün hər şey təbii şəkildə qidalanaq və get-gedə artıraq onlar hər il. Artıq olanları da satıb
ciddi büdcə formalaşdırmaq və büdcəni də məqsədlərimiz üçün istifadə eləmək. Məsələn, texnika almaq, maşın almaq lazımdırsa, daha da yaxşılaşdırmaq həyatı, gücləndirmək, evi daha da yaxşılaşdırmaq. Bax, belə, bu qaydada belə yaşamaq istəyərdim. İlin də müxtəlif vaxtlarında bir ayımı, iki ayımı, haradasa ürəyim istədiyim yerdə gedib dincəlmək. Mən belə bir həyat istəyərdim. Ona da çox pul tələb olunmur. Heç aylıq pul da istəməzdim bu həyatda. Elə o həyatı yaşamaq. Yəni, bir arzusu var. Yəni, onu demək istəyirəm ki, hamı üçün həyatda hər şey aylıq gəlirin çox olması demək deyil. Elə insanlar var ki, mən şəxsən özüm tanıdıqlarım da var. Çox üzr istəyirəm. Yazdıqlarınızı oxuya bilmirəm. Danışandan sonra oxuyacam indi. Bu fikrimi tamamlayım. Çünki sürətlə ekrandan gedir. Elə insanlar var ki, onlar həqiqətən də çox da aylıq gəlirlər. Şəxsən tanıyıram. Yəni, bir neçəsi var, aylıq gəlirləri 15 min manatın aşağısında deyil. 15 min manatdan yuxarısıdır. Söhbət edirik bəzən. Çox bədbəxtdirlər. Çox bədbəxtdirlər. Yəni ki, bu həyat onlara zülümdür, zülüm. O pulların, aylıq gəlirlərin, xərclənir, gedir, artır, artmadığı, artır deyəndə mal mülk alır və yaxud da xərclənir. Amma zərrə qədər həzz ola bilmir o pullardan. Və o həyatdan da imtina edə bilmir. Düşüb elə bir, necə deyərlər, dövrü bir fəaliyyətin, hərəkətliliyin içinə oradan çıxa bilmir. Çıxmaq istəyir, bir tərəfdən də çıxmaq istəmir. Bədbəxtcəsinə həyatını yaşayır. Onun qazandığı o pul onu xoşbəxt edə bilmir. Amma adamlar da tanıyıram ki, yaxın dostlarım da var belə. Bəlkə də inanmıyorsunuz, aylıq gəliri sıfırdır. Sıfır, heç nə qazanmır ayda, heç yerdə işləmir. Necəsə dolanır. Ailəsindən, ailə üzvlərindən kimlərəsə görə yaşayır, yeyir, içir. Amma o qədər xoşbəxtdir ki, o qədər xoşbəxtdir ki, musiqini sevir, gitara çalır, özü üçün musiqilər çalır, özü üçün oxuyur. Təbiəti sevir, gedir dağlara, orada müxtəlif otlardan yığır. Əl bacarığı var, özü üçün bir şeylər qurur, quraşdırır, yaradır, hörür, dikir. Belə zövq alır həyatdan, çox xoşbəxt, amma aylıq heç bir gəlir yoxdur və heç nə də istəmir. Elə ona o bəs. İnsanların istəkləri fərqlidir, amma sözüm ona gəlir ki, yəni insanlar hər şey edə bilərlər. Əgər bir şey edə bilirlərsə, məqsədli şəkildə hər şey edə bilərlər. Sadəcə səbirli, təmkinli və necə deyərlər, davamlı olmaq lazımdır. İndi mən yazdıqlarınızı oxuyum, sürətlə cavab verim. Ondan sonra öz təcrübəmdən də istəsəniz, əgər danışaram, iftara qədər bir söhbət eləyərik. Deməli, görüm nə yazmışsınız, biraz yuxarıdan gəlim. Bunu böyüdüm, belə görə bilmirəm. Deməli, burada buyurun, xoşdur danışın deyib. Tərana əsker olur. Ən əsas istək olmalıdır, özünə güvən. Məsələlərinin arxasında getmək, ən əsası da addım atmaq, cəhd etmək düzdür. Tam razıyam budur. Yusif, müəllim, milyonlar olsun həyatında, xoşbəxtliyin yoxdursa, zəhər olsun, pul da yaşamaqdır. Düzdür. Rasim, qızıl kəlmələr deyirsiz, deyir. Yusif, onlara baxmaq var müəllim, deyir. Elə onlara baxmaq ən gözəlidir. Ay təkin. Yes, of course, to want is not to earn in this life. We must try and work hard with trust and without any hesitation for realize them. Düzdür, tam razıyam. Günay Kərimova, söhbət bizim kəndimizdən gedir, deyir. Görəsən, haradırsın kəndiniz. Rascal, I'm proud of teachers as who help to simple students and learners for free and spend your time for big students levels up. Çox sağ olun. Çox sağ olun belə düşündüyünüz üçün. Aytəkin, amma tənbəllik kar yazıb. Suzi, pulsuz xoşbəxt
olmamaq olar, amma bununla xoşbəxt olmayacağının altını çizirəm. Bu da hardasa düzdür. Fresh life. Cəfa danışanda belə qulağa xoş gəlir, amma realda çox əziyyətlidir məncə. Ola bilər, hərənin bir quruluşu var. Hərə bir cür düşünür, bir cür yaşayır həyat. Ay Tərşin, mən elə balacayam, nə danışıram 14 yaş. Yox, 14 yaş balaca deyil. Yəni 5 ildən sonra sizdə müstəqil həyata qədəm qoyacaqsınız. Universitet, kariyerə başlayacaq yavaş-yavaş. Yusif, bir iğnə xəstəlik düşsə hamısı qırılır axı. Onun da qaydası var. Cəfa, çox-çox əziyyətli deyib, fəxrəddin. Əla, mən yaşamışam kənd həyatında. Əla ideyalar. Yusif, şüştü məllim qulağız. Fəxrəddin. Fəxrəddin. Oxuya bilmədim, fəxrəddin. Amma papam inəkçilərə baxa bilmir, yaxşı çoxu ölürdü. Kənddə yaşamaqda, yaşamağa da çoxlu vəsait lazımdır. O dediyiniz heyvanları, quşları bəsləmək, günlük ehtiyac ödəmək və s. O sistemi elə qurursan ki, özü-özünü ödəyir. Mən o işinə məşğul olmuşam bir müddət. Kiçik bir, necə deyərlər, təsərrüfatla məşğul olmuşam. O elə bir sistemdir ki, özü-özünü ödəyir düzgün quranda. Ay Tərkin Bayramova. Elə adamlar da var ki, özünü vecinə cırır, ortaya bir şey yoxdur. Düz eləmir ona görə. Düz eləsə ortada hər şey olar. Yusif, məllim dədə şotu demək istəyirsiniz, deyir. Fəxrəddin, düzdür məllim, həyat çox qəribədir, sizinlə razıyam. Yusif, dədə şotun kef edənlərə dair. Tağ edir, Yusif istəyir, iş danışın, deyir. Əsma, danışın, xoşdur sizi dinləmək, söhbət edək, vaxt tez keçir. Qırıldım adından. Suzi, balacalar danışır etsinə, ay Tərkin, bəli, bəli, haha, Suzi, elə demə, sonra. Namaz, mənim xəyallarımın dalınca vaxtında getməyimə, valideynlərim imkan verməyib, heç unutmuram, o günü artıq razılaşdıqları gün mənim dizimdə ciddi zədəm var idi, gözümdən yaş gəlmişdi, heç idi. Yəqin futbolçu olmaq istəyirdiniz, amma başqa da xəyallar qurub arxasında getmək olar. Ay Tərkin, düzün desəm, mən heç vaxt kənddə yaşamamışam, yaşamaq istəmərəm də. Günay Kərimova, insan nəyə sahibdirsə, onun qədrini bilmir, daim başqasında olana göz dikir, halbuki o başqası həmin insanın yerinə olmağı çox istəyir. Bu belədir, əzəldən Curanboy rayonunun Xanqərvənd kəndi müəllim. Haradasa fikirləriniz düzdür. YouTube, salam gecişdim deyəsən. Dəniz ağala salam məlum deyil. Ay Tərkin, hə çox. Yəqin ki, dərs bitirir ki, bəli, iftara qədər çatdırmaq istəyirik ki, daha sürətli keçsin vaxt. Ay Tərkin, hə çox. Namaz gəlindir. Yası çox olmayanlar xəyalların ardında keçsin, sonra peşman olmayın. Məncə, xəyal ardınca getməyə yaş lazım deyil. Həyat, məncə, yaşamağa çalışmaqdır. Etməyə çalışmaqdır həyatın mənası. Etmək deyil. Yəni, bəlkə də bu sizə tam aydın olmadı. Yəni, məncə, həyatın mənası etməyə çalışmaqdır. Etməsən də olar. Etməyə çalışmaq özü xoşbəxtlikdir. Onsuz da həyatımız müvəqqətidir. Bir gün ölüb gedirik. Bir var, oturduq yerdə öləsən. Bir də var, yolda gedə-gedə öləsən. Məncə, yolda gedəndə ölmək yaxşılıqdır. Yəni, bunu yəqin ki, başa düşdünüz nə demək istəyirəm. Əsma, günay düzdür deyil, fəqrəddin düzdür. Ay Tərkin, surely money is something, but not everything really. If someone owns human abilities, you'll get a lot of things at the end. Thanks a lot, teacher, for your valuable advice. Mən də təşəkkür edirəm. Cəhə, iftar 31 dəqiqə Suzi. Məndə də evdə hegemonluq edirlər üzərimə, onların istədiyi olsun, amma gec-tez öz istədiyimi alıram, çünki çox vaxt mən daha yaxşı bilirəm mənə nə lazımdır. Mən sizə belə bir şey deyim, bu psixologiyada olmayın. Valideyn həyatda bizə ən dəyərli, ən müqəddəs varlıqdır.
Onları çox sevmək lazımdır, çox istəmək lazımdır onları, çox hörmət eləmək lazımdır və çox başa düşmək lazımdır. İnanın ki, siz onları başa düşsəz, onlar da sizi başa düşəcək və hər şey onsuz da sizin istədiyiniz kimi olacaq. Və siz onları başa düşsəz, çox başa düşsəz və onları çox da başa sala biləcəksiniz. Çox yaxşı başa düşsəz, çox yaxşı da başa sala biləcəksiniz. Və inanın ki, bir-birinizə dəstək ola-ola hər şey yaxşı olacaq. Və ola bilər, razılaşmaya bilərlər. Bəzi valideynlər heç cürə mümkün ola bilər ki, mümkün deyil ki, sizin fikirlərinizlə razılaşsınlar, sizə dəstək olsunlar fikirlərinizdə. Onda da onun da yolları var. Onları üzmədən, qırmadan, tələsmədən yenə də siz arzuladığınız ola bilər, amma mehribansılıqla, gözəlliklə. Əgər həqiqətən də siz sizin istədiyinizin sizin üçün ən yaxşısı olduğuna inanırsınızsa, o olduqdan sonra onlar da xoşbəxt olacaq. Yusif, əllim indi niyə qəbul olmaq arzum var da, onu həyata keçirəndən sonra nə arzum olacaq ki? Vallahi, yəqin ki, onu siz bilərsiniz. İnsanlar müxtəlifdir, fikirləri, istəkləri də müxtəlifdir. Yəni, onu deyə bilmərəm. Bax, məsələn, mən bu günləri su içmək istəmirəm iftarda. Elə adamlar da var ki, ancaq su içmək istəyir. Belə istəklər də fərqlidir. Yəni, bunu misal üçün dedim. İndi beynimiz biraz azlıqdır, iftara doğrudur. Ona işləyir, ondan misal verdim. Ay, Tərkin, Səmədli, yaxşı da deyil. Ay, Tərkin, Yusif, inşallah, bağım var da şimdi deyil. Şamil, you believe me, if you want to do something, it's enough to think about it everything, every day. If you really want to do it, you must believe your dreams and yourself. Bu məncə kifayət deyil. Bu yaxşı bir şeydir, amma məncə kifayət deyil. Şamil, and when you believe yourself strong, your brain will bring you to your opinions how to do it. Bu da hardasa qəbul ediləndi, amma tam deyil məncə. Çünki öz üzərimdə tətbiq etmişəm onları. Yusif, oturub ölməyək ki, ölümüzə yaşın ucuyanda söyməsinlər ki, falan qədər pul almışdı, vermədi, getdi işləyib, ölək desinlər. Arzu etməzdi. Yusif, yaxşı arvad arzula deyiləm ki, yaxşı arzulayası deyiləm ki, o da başqa bir dərddir. Ay Təkin, ay Yusif deyib. Suzi, çox sevirik müəllim. Arada olan fikirlərlə bir-birinin üstünə düşmür və salam. Amma mehribanlıq son dərəcə onlar da mənimlə razıdır. Hər zaman çıxış yolu yoxdur. İnşallah yaxşı olacaq. Seva, Yusif hamı buradan danışırsınız. Deməli, Fəhrəddin müəllim, çox düşüncəlidir. İnşallah sizin də arzularınız yerinə yetirəmsiniz hamının. Amin. Bir də onu deyim ki, çox da geriyə baxmağın mənası yoxdur. Mən indi buradayam, tutaq ki, 33 yaşım var. Həyatımda geriyə baxıb niyə narahat oluram ki, bu niyə olmadı, o niyə olmadı. Əlimdə nə varsa onlara baxın. Misal deyirəm, bir kitabım var tutalım ki, bir kompüterim, bir də özüm, bir də bildiklərim. Bunlarla xəyallar qurum. Bundan sonrasına aid xəyallar qurum. Nəyəmsə, kiməmsə ona uyğun davam edin. Yəni, bu da bir gözəllikdir. Yəni, olmadı, olmayacaq deməyin. İndi nə var və indi nə istəyirəm. Yəni, davam edin, geçsin də. Suzi Şamilən razıyam birazcık deyir. Yusuf, pul gözümü kör elədim, əllim. Bir də puldan söz Əsma deyir. Əsma, məncə valideynlərimiz bizim üçün ən yaxşısını etmək istəyir. Bəzən arada olur da sözlərimiz bir-birimizlə uyğunlaşmır, amma o demək deyil ki, onlar bizim pisliyimizi istəyir. Yazın çox uzatmaz. Yox, düz fikirləşirsiniz. Seva, bu gecə yuxuda pul çörsək, namaz. Belə pis çıxmasın valideyn başımızın tacı, ancaq mən daha axsaqqalları dinləsəm, belə son qərarımı ağlımdakını edirəm, peşman olsam belə. Hər hənin bir yanaşması var, bir fikir var. Təbii ki, axırıncı qərarı özünüzün ağlımdakı qərar olmalıdır. Sadəcə təcrübəli şəxslərin, valideynlərin fikirləri
sizin fikirlərinizdə dəyişikliklər edə bilər və qərarınız nəticədə dəyişilə bilər. Asma, məncə bir-birimizi anlamağa çalışmalıyıq. İnanın ki, bir-birimizi anlamağa çalışsaq, hər şey asan olacaq. Suzi, hə Asma, uzatma olum lazım. Yuxuda bir manat oynayıb, gedəndə 100 manat dil açıb, qaçacaq deyir. Uje iftarımıza az qalır, çox söhbət etdik. Söhbətlərimizin bir qismini də saxlayaq sonraki dərslərimizə. Hamınıza təşəkkür edirəm. Çox aktiv iştirak etdiniz, çox səmimi paylaşdınız fikirlərinizi. Allah hamınızı qorusun. Allah hamınızı sizin üçün xeyirli olan arzularınıza çatdırsın və həmçinin eyni zamanda ətrafınız üçün də xeyirli olan arzularınıza çatdırsın. Özünüzə yaxşı baxın. Növbəti dərsimizdə görüşərik. Yəqin ki, sabahki dərsimiz gecə saat 10-da olacaq. Əgər dərs olmasa, sizə əvvəldən məlumat verəcəm. Sağ olun, Allaha əmanət olun.